Azərbaycanda xəstəxanalara, poliklinikalara və apteklərə külli miqdarda mənşəyi məlum olmayan şpritslər paylanılıb. Bu şpritslərdən istifadə insanların müxtəlif ağır infeksiyalara yoluxmasına, hətta ölümlərə səbəb ola bilər. Bu barədə redaksiyaya müraciət edən həkim fakt kimi həmin şpritslərin bəzi nümunələrini təqdim edir. Bəziləri tünd, bəziləri açıq qara rəngdə olan şpritslərin hansı plastik məhsulların ikinci, üçüncü təkrar emalından sonra kustar üsullarla hazırlandığı aydın şəkildə görünməkdədir. Məsələni araşdırdıqda qarşılaşdığımız mənzərə həkimin dediklərini təsdiqlədi. Rəsmi məlumata görə son bir ildə ölkəyə 10 və 20 qramlıq şpritslər idxal edilməyib. Ancaq apteklər və xəstəxanalar xaricdən gətirilən saxta 10 və 20 qramlıq şpritslərlə doldu. Belə çıxır ki, 10 və 20 qramlıq şpritslər qeydiyyatdan yayındırılır. Ümid edirik ki, Gömrük Komitəsi bu məsələyə də aydınlıq gətirəcək. Bundan başqa, analitik ekspertiza mərkəzinin razılığı olmadan bu məhsullar apteklərdə satılan xəstəxanalarda istifadə oluna bilməz. Ölkədə mənşəyi məlum olmayan təhlükəli şpritslərin belə total yayılmasının başlıca günahkarlarından biri də İcbari Tibbi Sığorta Agentliyidir. Məsələ ondadır ki, şpritsləri İcbari Tibbi Sığorta Agentliyinin tenderlərində qalib olan şəxslərin şirkətləri idxal edir. Bu şirkətlərin İcbari Tibbi Sığorta Agentliyinin rəhbərliyindəki şəxslərin yaxın çevrəsinə aid olduğu şübhə doğurmur. Hər halda ölkədə beynəlxalq standartlara cavab verən şpris istehsal edən zavod olduğu halda agentliyin şprisləri yeraltı səhflərin məhsullarını idxal edən şirkətlərdən almasının başqa izahı ola bilməz. Halbuki Prezident İlham Əliyevin təşəbbüsü ilə ölkədə yerli şpris zavodunun qurulmasında əsas məqsəd ölkəni idxaldan asılılıqdan qurtarmaq olub. Bunu Prezident İlham Əliyev 2019-cu ilin mayından fəaliyyətə başlayan Diamet Koşpris istehsalı zavodunun açılışında şəxsən bəyan edib. Çox əlamətdar hadisədir. Burada istehsal olunacaq şpritslər bizim səhiyyə sistemində istifadə olunacaq və beləliklə bu sahədə də Azərbaycan idxaldan asılılığı aradan götürmüş olacaq. Lakin İcbari Tibbi Sığorta Agentliyi və Analitik Ekspertiza Mərkəzi Prezidentin istiqamətləndirdiyi siyasətin tam əksinə gedərək tibb müəssisələrini yerli məhsulla deyil, xaricdən gətirilən keyfiyyətsiz şpritslərlə təmin etmək üstünlük verirlər. Diqqət edək, Azərbaycanda şpritsə olan illik tələbat 135 milyon ədəddir. Qəmət Koşpris istehsalı zavodunun illik istehsal gücü 150 milyon ədəd şpritsdir. Yəni, zavod Azərbaycanı tam şəkildə həm də yüksək keyfiyyətli şpritslərlə təmin etmək gücündədir. Ancaq zavod fəaliyyətə başladıqdan sonra ölkəyə hər il 10 milyonlarla şpris idxal olur. Bunun böyük hissəsini İcbari Tibbi Sığorta Agentliyi tenderlərində qalib elan etdiyi şirkətlər idxal edir. Ancaq bu da hamısı deyil. Səhiyyə Nazirliyinin hər il xaricdən insanların daha çox əziyyət çəkdiyi xəstəliklər üçün lazım olan dərmanları deyil, məhz şpris sifariş etməsi ortada hansısa çirkli biznes maraqlarının olduğunu düşünməyə əsas verir. Hansı ki, mütəxəssislər belə şprislərin insanlarda sinir və xərçəng xəstəlikləri yaratdıqlarını bildirirlər. Adı çəkilən qurumların saxta şprislərin ölkədə satılmasına yaşıl işıq yandırmasının səbəbi kimi bəzi ehtimallar ortaya çıxır. Birinci ehtimal odur ki, ortada korrupsiya maraqları külli miqdarda dövlət vəsaitinin talanması var. Xaricdən çox ucuz qiymətə aldıqları keyfiyyətsiz şpritsləri baha qiymətə rəsmiləşdirib külli miqdarda dövlətin vəsaitini mənimsəyirlər. Ya da mənşəyi məlum olmayan şpritsləri gətirən şirkətləri tenderlərdə qalib edərək onlardan böyük miqdarda otqat alırlar. İkinci ehtimal odur ki, bu qurumların rəhbərliyində Azərbaycanda milli istehsalın xüsusilə sənayenin inkişafının qarşısını almaq istəyən xarici qüvvələrlə işbirliyi içində olan şəxslər var. Mövzu ilə bağlı araşdırmalarımızı davam etdirəcəyik.